Asan Radio. Hər vaxtınız xeyir, Asan Radyonu dinləyirsiniz. Sizinlə mənəm Elşən Həmzəyev. Qonağım isə nəqliyyat eksperti Elməttin Muradlıdır. Dəmiryol keçidlərində təhlükəsizlik qaydalarından danışacağıq. Elməttin müəllim, salamlayıram, xoş gəlmisiniz. Salam, xoş gördük. Dəmiryol keçidləri yolun ən təhlükəli sahələrindən biri hesab olunur. Təəssüf ki, bu keçidlərdə bədbəxt hadisələr baş verir. Qəzalar, piyadalar və malqaran vurulması. Ümumiyyətlə, dəmiryol keçidlərində təhlükəsizlik qaydaları dedikdə nə nəzərdə tutulur? Ümumən dəmiryolu təhlükəli bir yol sahəsi sayılır, keçid nöqtəsi sayılır və bu ərazidə avtomobillərin, piyadaların keçməsi qanunla tənzimlənir. Yol hərəkəti haqqında qanunun 44-cü maddəsi məhz buna həsr olunub, dəmiryol keçidlərindən istifadə qaydaları burada izah olunur. Bu qaydaların pozulmasına görə isə İnzibat Xətalar Məcəlləsində 327.1-ci maddədə 40 manat cərimə var, 327.3-cü maddədə isə 80 manat dəmiryol keçidlərindən düzgün istifadə etməmək. Bax, bu cərimə sanksiyaları ilə bağlı tətbiq məsələsi biraz açıq qalıb. Bəlkə də çox nadir hallarda kimsə dəmiryol keçidlərindən düzgün istifadə etmədiyinə görə cərimələnir. Amma hesab edirəm ki, dəmiryol keçidlərinin ərazilərinə müşahidə kameraları qoymaq şərti ilə bu cür sürücülərə nəzarət etmək olar. Burada çox incə məqamlar var. Dəmiryol keçidlərindən istifadə qaydaları ilə bağlı. Şlaqbaumlu keçidlər, yəni nizamlanan dəmiryol keçidləri və nizamlanmayan dəmiryol keçidləri. Bundan istifadə qaydaları qanunda açıq şəkildə izah olunubdur. Yəni, svetofor varsa, təbii ki, svetoforun yanında avtomobil dayanmalıdır və yaxud da stop xəttdə dayanmalıdır. Bunlar yoxdursa, şlaqbauma 5 metr qalmış dayanmalıdır. Şlaqbaum da yoxdursa, ümumiyyətlə heç bir şey yoxdur. Amma biz nişanlara baxıb görürük ki, dəmiryol keçidinə yaxınlaşmışıq. Birinci reysdən 10 metr məsafədə dayanmaq lazımdır. Yəni, sürücünün üzərinə bu cür məsuliyyət qoyulub. Bunların özünün bir fəlsəfəsi var, mahiyyəti var. İnsanlar fikirləşir ki, niyə 10 metr dayanım, elə gedim 2 metrdə dayanım da. Bilirsiniz, bunu dərk eləməyən insanlar var ki, niyə 10 metr? 10 metr ona görə qoyub ki, yəni, qatar yüksək sürətlə hərəkət edəndə kiçik tutumlu avtomobili yerindən silkələyir, yəni onun küləyi silkələyir. Onlar da birdən fikirli olarsan, ötürmə qutusunu çıxarmazsan, ayağın tormozdan aralanar, avtomobil hərəkət edir. Biri var 2 metr məsafədə, biri var 10 metr məsafədə, sən onu dayandıra bilərsən. Onlar da biri sərxoş, yuxulu halda gəlir arxadan səni vurur, salır qatarın altına. Biri var 10 metr məsafədə durursan, vəziyyətdən çıxa bilirsən. Biri var 2 metrdə dayanırsan, 1 metrdə dayanırsan. Sözsüz ki, 1 metrdə, 2 metrdə dayanmasansa, zərbə anında qatarla toqquşma baş verəcək. Bu kimi çox incə məqamlar var. Məsələn, sürücülər görürlər ki, dəmiryol keçidlərində deyək ki, şlaqbaum bağlıdır. Amma əks istiqamətin şlaqbaumu açıqdır. İndi güya bunlar dırnaqarası ağıllıdırlar. Gəlirlər, əks istiqaməti yola çıxırlar, şlaqbaumu keçib, qarşıda qatara daha yaxın məsafədə dayanırlar ki, şlaqbaum açılan kimi birinci bu hərəkət eləsin. Yəni, bu xəstəlikdir. Mən bunu normal adamın davranışı kimi qəbul eləmirəm. Yəni, belə adamların ucubatından artıq son dövrlər biz hər gün, hər həftə az qalır qatarla avtomobilin toqquşma xəbərlərini işitirik. Təbii ki, qatar bir xətt üzrə hərəkət eləyir. Qatar dəmir yolundan çıxıb gedib kiminsə maşınını və yaxud da kiminsə malqarasını, piyadanı vurmur. Onlar gəlib onun yoluna çıxırlar ki, onu vurur. Baxın, qanunda çox incə məqamlar var. Nəqliyyat vasitələrinin sürücülərinin dəmir yollarını qatara, lokomotivə, drezinaya yol verməklə yalnız dəmir yol keçidlərində keçə bilər. Bu, bir mənalı şəkildə tələbdir. Yol verməklə. Yəni, burada istisnasızdır. İkinci bənddə də göstərir ki, sürücü dəmir yol keçidinə yaxınlaşdıqda yol nişanlarını, svetoforları, nişanlanma xətlərini, şlaqbaumu və yaxud da keçid növbətçisinin göstərişini əsas tutmalı, yaxınlaşan qatarın olmadığını yəqin etməlidir. Yəni, istənilən halda yol qatarındır. İstənilən halda yol qatarındır. 90 km/saat sürətlə hərəkət edən qatarın tormozlanmasının məsafəsi çox uzundur. Avtomobil 90 ilə hərəkət edəndə, tormozlayanda daha qısa məsafəyə dayana bilir. Bu bir, ikincisi də axır dəmir yolu keçidinə yaxınlaşanda, xüsusən də bu yaşayış məntəqələrində isə sürət 30-a 40-a düşür, 10-a düşür, artıq sən dayanmalısın. Və dəmir yolu keçidinin üzərində avtomobil söndü, bəzi insanlar var ki, həyəcandan dəmir yolu keçidinin üzərində neyin illərsə maşın sönür, qalır orada. Bu zaman sürücünün hüquq və vəzifələri var. Ayıq olmaq lazımdır, diqqətli olmaq lazımdır. Sürücü dərhal
təhlükəsizlik məqsədi ilə avtomobildə olan bütün sərnişinləri düşünməlidir. Dəmir yol keçidi məntəqəsinin rəhbərinə, nəzarətçisinə məlumat verməlidir. Özü müxtəlif siqnallarla təxminən sağa sola 1 kilometr məsafədə, 1000 metr məsafədə yanında adamlar varsa, onlardan hər həsinin bir istiqamətə göndərməlidir ki, yaxınlaşan qatara qabaqda təhlük olduğu barədə xəbərdarlıq eləsin. Xəbərdarlığı deyək ki, gündüz havasında qırmızı, ağ bayraq çıxlarla eləmək olar, müxtəlif əl işarələri ilə eləmək olar, yəni bütün imkanlardan istifadə etmək olar. Gecə vaxtı bu lampadır, fənardır və s. bu imkanlardan istifadə etməklə xəbər göndərmək olar. Əgər yox, bir adamdırsa, o zaman ən təhlükəli zona haradırsa, o istiqamətə göndərməlidir ki, qatar yaxınlaşanda artıq ona məlumat versinlər. Yəni, görün vəziyyət nə həddə gəlib çatıb ki, artıq piyadalarla bağlı problemlər yaşanır. Dəmir yol xəttlərinin üstündə selfie çəkdirirlər, nə bilim, film çəkirlər, klip çəkirlər, TikTok çəkirlər. Bu da faciəyə gətirib çıxarır. Bu olmaz. Metroda elə bilirsiniz, bu qatar platformasına yıxılmalar baş verir. Elə bilirsiniz, hamısının huşu başından çıxır, yıxılır. İnanın ki, çoxsu selfie çəkəndə, nə bilim, şəkil çəkəndə, video çəkəndə ayağı sürüşür, yıxılır ora. Adını da qoyurlar ki, özüm pis elədi, qəflətən yıxıldı. Yox, pis eləmir. Dünyanın bir çox ölkələrində var. Artıq qatarla selfie çəkdirəndə elə canlı yayımda qatar vurur, öldürür adamı. Çünki o qədər yaxın məsafəyə gedirlər. Yəni, riskdir bu. Elməttin müəllim, sürücülərin qayda pozmalarından danışdıq. Eyni zamanda bədbəxt hadisələr zamanı biz görürük ki, piyadaların və malqaranın vurulması da olur. Bu barədə danışmağınızı istərdim. Təbii ki, malqaranın nəzarətsiz buraxılması istər avtomobil yollarında, istər dəmir yolunda məsuliyyət yaradır. Vətəndaşı, yəni malqara sahibini 40 manat cərimə gözləyir. Eyni zamanda onların səhv ucbatından avtomobilə və yaxud da qatara zərər dəyirsə, həmin şəxs də o zərəri ödəməlidir. Amma indi biraz insanlar baxır ki, dəmir yol ərazilərində mühafizə olunan ərazi olduğuna görə yaşıllıq olur, ot olur, çəpərləri, hasarları sökürlər, malqaranı buraxırlar dəmir yol xətti ərazisinə. Və yaxud da dəmir yol xətlərinə yaxın məsafədə çoxlu evlər tikilib, yaşayış məntəqələri tikilib, qəsəbələr salınıb. Bunlar yəni malqara saxlayırlar, nəzarətsiz buraxırlar, yəni dilsiz, ağsız heyvandır, istədiyi cür hərəkət edir. Dəfələrlə qatarların vurulması halları baş verib. Qəflətən qarşısına malqara çıxa bilər. Uşaqlar daşlayırlar. Stadili qatarlarını görün Bakı-Sumqayıt yolunda bu Ceyranbatan arasında nə qədər daşlayanlar var. Bu da məsuliyyətdir. Və kamera görüntüləri ilə də bunlar hamısı qeydə alınır. Bilinir kimdir, hansı uşaqdır. Onun valideynini tapmaq elə də çətin deyil. Qoy onlar da bilsinlər ki, yəni bunu daş atıb qaçmaqla olmur. Kamera hər yerdə çəkir və görüntünü əldə etmək də mümkündür. Ona görə uşaqlara nəzarət eləmək lazımdır. Dəmir yol keçidlərinin istismarı qaydaları təsdiqlənib, qaydalarla tanışsınız. Qaydalar və onun əhəmiyyətini izah edərdiniz. Nələr olar, nələr olmaz? Bu yaxınlarda Baş nazir Əli Əsədov tərəfindən dəmir yol nəqliyyatının yüksək təhlükəli zonalarında obyektlərin yerləşdirilməsi, adamların hərəkəti, işlərin aparılması qaydaları təsdiqlənib. Bu qaydalarda xüsusi olaraq, yəni yeni bir yanaşma var. Bu da vətəndaşlarla bağlıdır. Yəni, burada konkret olaraq yazır ki, yüksək təhlükəli zonalarda olan vətəndaşlar tərəfindən dəmir yol keçidlərinin üzərində olmaq qadağandır. Burada həm də izahı verir ki, oturmaq və yaxud da hərəkət etmək, gəzmək, yatmaq, nə bilim, selfie çəkdirmək, klip çəkdirmək, dəmir yol keçidlərindən keçərkən qulaqlıqlardan istifadə etmək olmaz. İndi bu qərar verilib, yol hərəkəti haqqında qanunun 44-cü maddəsində də bu məsələlər öz əksini tapır. Əsas tələb odur ki, həm avtomobillər, həm də piyadalar dəmir yolunu yalnız keçidlərdən keçməlidir. Yəni, bu bir mənalıdır. Qatar gəlir, gəlmir, dəxli yoxdur. Keçiddən keçmək lazımdır. Bununla yanaşı biz parklanma problemləri ilə də üzləşirik. Görürük ki, dəmir yol keçidlərinin çox yaxınlığında parklanma problemləri var. Bu yaxınlarda yəqin gördünüz, Nərmanov rayon ərazisində dəmir yol xəttinin üzərində avtomobilini park edən 7-8 sürücü olub, onlardan da biri yaxınlaşan qatarla toqquşub və nəticədə o da idarə etmədən çıxıb gedib digər 7 maşına ziyan vurmuşdu. Yəni, bu adamlar hələ də məsuliyyəti dərk eləmirlər ki, bu dəmir yol keçidinin üzəri parking deyil. Biz məsuliyyətdə olmalıyıq, bunu dərk eləməliyik. Gələcəkdə biz tramvay xətlərindən danışırıq. İndi dəmir yol xəttinin üzərində avtomobil park eləyənləri görəndə adam dəhşətə gəlir ki, tramvay xəttinin üstündə yəqin ki, nəinki avtomobil park eləmək, yəqin ki, masa qoyub nahar yeməyi də yiyəcəklər. Bu, yəni, olmaz. İndidən biz öyrəşməliyik ki, dəmir yol keçidi, dəmir yol xətti, yüksək təhlükə mənbəyidir. Bu dəmir yol xətləri qatarların yoludur, qatar yoluna çıxmaq olmaz, çünki qəza baş verə bilər. Bu, piyadalara da aiddir,
malqara sahiblərinə də aiddir və ən çox da sürücülərə aiddir. Xüsusən nizamlanmayan keçidlərdə diqqətli olmaq lazımdır. İstənilən halda yekun olaraq deyim ki, hər bir sürücü dəmir yol keçidinə yaxınlaşarkən istər nizamlanan, istər nizamlanmayan qatarın gəlib gəlmədiyinə əmin olsun. Ola bilər şlaqbaum işləmir, ola bilər bələdçi yatıb. Olur da təsadüfi hadisədir, başı qarışıb, nəsə ilişib, bir sistem ilişib, görünmür. Sən ki, şuurlu insansan, sən ki, sağa sola baxmağa bacarırsan, bunu etmək lazımdır, mütləq. Əlmətin mənim, nəqiyyat iştirakçılarının məsuliyyətsizliyindən danışdınız. Sizcə yeni qaydalar insanlarda bu sahəyə yanaşmanı dəyişə biləcəkmi? Başnazir tərəfindən imzalanmış qaydalarda xüsusi olaraq göstərir ki, bu dəmir yolu nəqliyyatı infrastrukturu obyektlərində, eləcə də Azərbaycan dəmir yollarının internet saytında, ha belə məqsədə uyğun hesab edilən digər ərazilərdə bu qaydalar mütləq təbliğ olunmalıdır. Aşkar görünə bilən yerlərdə asılmalıdır. İnsanlar arasında təbliğat işləri aparılmalıdır. Bax, bugün Asan Radioda bizim danışdığımız özü bir təbliğat idi. Ki, bu qaydaları insanlar bilsinlər ki, dəmir yol keçidlərində oturmaq, oynamaq, yatmaq, klip çəkmək, TikTok'da canlı yayıma çıxmaq qadağandır. Eyni zamanda orada işlər görən insanlar var ki, yəni dəmir yolunda yüksək təhlükəli zonalarda işlər görürlər, yük boşaldırlar, yük bulurlar. Onlar da, yəni fiziki və hüquqi şəxslər də öz məsuliyyətlərini dərk eləməlidirlər, işçilər arasında təbliğat işləri aparmalıdırlar. Mən düşünürəm ki, ən çox təbliğat işləri dəmir yol keçidlərinə və yaxud da dəmir yol xətlərinə yaxın ərazilərdə həm işlər görən, həm yaşayan insanlar arasında aparılmalıdır. Ancaq hər bir halda düşünürəm ki, son dövrlər aparılan işlər insanlar üçün xeyirlidir, faydalıdır. Məsələn, bəzi yerlərdə mən sizə deyim, konkret olaraq yerüstü keçid yaradılıb dəmir yol xəttindən. Gəlib aşağıda setkanı kəsirlər, oradan keçirlər yola. Təsəvvür edirsinizmi? Yəni, adam evdən cibinə kəlbətin qoyub gəlir ki, gedim oradan setkanı kəsim, nə var nə var yuxarı qalxmayım. Yəni, belə yanaşan insanlar vardır, bunu indi normal qəbul eləmirik. Və yaxud da şlaqbaum bağlı olduğu halda gəlib qabağa keçən insan nə düşünür? Bu elə bilir ki, 80 manatla canını qurtaracaq. Xeyr, sən burada artıq əks istiqamətə çıxmısan, 150 manat 4 bal. Ona görə deyirəm, dəmir yol keçidləri mühafizə olunmalıdır. Hamısı kameralarla təchiz olunsa, orada bir iki sürücü cərmələnsə, ondan sonra özlərini yığışdıracaqlar. Çünki cərmələməyin də mahiyyəti o demək deyil, pul yığaq. Cərmələməyin mahiyyəti odur ki, ay insan, təhlükənin içinə gedirsən. Elə bil ki, odun içinə atılırsan. Ona görə əvvəldən hər şeyi düşünmək lazım, nəzərə almaq lazımdır. Piyadalar da həmçinin, yəni bir piyada, mən hərdən o dəmir yolda piyadanı qatar vurdu anlayışına belə qəribə yanaşıram ki, yəni piyada olan kəs bir dəfə başını qaldırıb yuxarı baxmadım ki, bu boyda həncamə gəlir üstünə. Yəni bu qədər yəni dünyadan təcrid olmaq ya içkili ola bilər, mən düşünürəm, ya ola bilsin ki, özünü öldürmək istəyir, ya da ki, qulaqlıqdan istifadə olur, yaxınlaşan qatarı hiss eləmir adam. Yəni bu hallardan başqa ağlabatan bir şey yoxdur. Çox sağ olun Elmətdin müəllim, maraqlı, faydalı müsahibə üçün. Belə əziz dinləyicilər, siz Asan Radioda nəqliyyat eksperti Elmətdin Muradlı'nın müsahibəsini dinlədiniz. Onunla bu dəfə dəmir yol keçidlərində təhlükəsizlik qaydalarından danışdıq. Sizinlə mən idim Elşən Həmzəyev. Asan Radioda yayım davam edir. Asan Radio.